Salam, hər birinizi xoş gördük, dəyərlı dostlar. Bu gün yazçılardan danışacağıq. Daha doğrusu, Azərbaycanda yazçıları kimlərin saxladığından. Daha da dəqiq ifadələşsə, yəni Azərbaycanda yazçılar necə dolanır, nə ilə məşğuldurlar, bu istiqamətə toxunacağıq. Çünki yazar əhlinin eyni zamanda Azərbaycan ziyalısının ən yaralı yeridir. Bütün ölkələrdə, bir çox ölkələrdə daha doğrusu söhbət inşaf etmiş ölkələrdən gedir. Yazçılara, sənət adamlarına pullar ayırırlar. Məsələn, Norveçün bir təcrübəsi eyni zamanda İskandinaviya ölkələrinin bir çoxlarında var bu təcrübə. Əgər bir gənc yazçı hər hansı bir kitab yazırsa, aparır onun müvafiq quruma verir. Müvafiq qurum həmin kitabı alır, müəlliflik hüququnu özünkləşdirir. Təbii ki, kitabın müəllifi olmaqla, yəni çap hüququnu özünkləşdirir. Bundan sonra həmin e, yaz suya təxminən 6 aylıq qərar verir. Ki, yəni 6 ay ərzində bu insan başqa heç nə ilə məşğul olmasın, yeni yaz, yeni yazsın, yenə yazsın, yaratsın və s. Və növbəti ikinci kitab da uğurla alınarsa, artıq digər nəşriyyatlar və ya da birinci nəşriyyat Həmin Yasrinə müqabilə bağlayır, onun kitablarını nəşr edəltdirir. Bizdə təəssüf ki, Azərbaycan da yazçılar çox bədbin bir taleyə yaşayırlar hazırda. Yəni onlara baxın, yoxdur. Dövlət Yazçılar Birliyi xətti ilə ildə 20 gənc yazçıya, 30 nəfər də orta yaşlı və ya yaşlı nəsli, nəsli nümayəndələrinə, yazçılara, şairlərə qanarar verir. Prezident də qaidlə ayrılır. Bu da gənclər üçün 200 manat Ə, yaşlı nəsil üçün 300 manatdır və salam. Yerdə qalan yaşlılarınsa taleyi olduqca acınacaqlıdır. Fəhləliyi elyən yaşlılarımız var, çox pis durumda yaşayan yaşlılarımız var. Bəs yaşçını kim saxlamaqaldır? Bir qədər qeyri-etik səslənə bilər bu ifadə, amma yaşçını da saxlayan olmalıdır. Yaşçını imkanlı uşular saxlamaqaldır. Azərbaycan kimi ölkədə söhbət Azərbaycan kimi ölkədən gəlir necə saxlamaldılar. Hər bir yazçı e, belə deyək, dolanışıq girdabından çətinliklərindən qurtarmaq üçün ştatlarını alacaq, onun yazlarına, yazlarına qanarar verəcək. Yaxşı e, oxucular olmalıdı, yaxşı e, qəzet mətbu orqanlar olmalıdı. Aydın ki, Azərbaycanda mətbu orqanlar yalnız yazılar birliyi nəzdində olan ədəbiyyat qazeti, eyni zamanda Olduz jurnal, Azərbaycan jurnalı qanaralar yazır. Onlar da yazıcının bir aylıq dolanışı üçün demək olar ki, çox aşağıdır. Təxminən 20, 30, 40 hətta həm salda 17-18 manat pul yazırlar şeirlərə, yazılara görə. Bununla dolanmaq olarmı? Yox, dolanmaq olmaz. Genc yazarların vəziyyəti daha ağırdır. Onlar iş tapa bilmirlər öz yerində. Yazdıqlarından pul ala bilmirlər, bu ayrı bir dərtdir. E, xariciyə çıxıb gedənlər də, yəni imkan tapıb xariciyə gedənlər də az olur. Hətta bəzi istedadlı yazçılarımız var ki, çox qısa bir müddət sonra yazıcılığın daşını tamamilə atırlar. Onların istedadları beləcə məhv olur. Və onlar da çıxıb gedib e, özlərinə ə belə deyək də çörək pul qazanmaq üçün başqa sahələrdə, hətta fəhləliklə belə çörək qazanan yazçılarımız var, şairlərimiz var. Düzdür, mən fəhləliyə pis baxmıram, amma yazçının, yazçı kimliyisi yazıdan çıxırsa, o onun qaldırdığı ən ağır yük bax bu ağırlıqda olan qələm olmalıdır, başqa şey olmamalıdır. Azərbaycanda imkanlı oxucular, ə, imkanlı yazçıların yanındadılar. Söhbət kimlənd gedir? Məsələn, Çingiz Abdullayevin imkanlı oxucuları var, aydın məsələdir. Özü də imkanlıdır çünki. Digər yar, məsələn, Varis bəyin az çox imkanlı oxucuları var. Az tanınan, tanınmayan və qismən tanınan ölkə miqyasında tanınan yazçılarım 1 2 3, yəni hamızın 1 2 3 imkanlı yazısı belə deyək, oxucusu var. Onların da ə, sənin uzaqbaşı kitab təqdimatında, kitabın çap olunanda gəlib alacaqları kitabın sayı 5-6, maksimum 10 ola bilər. O da 10-nı hər görməmişəm şəxsən, amma ola bilər, yəni. Bəzi adamlar olur ki, məndə də olub, ə, kitab çap olunanda əvvəlcədən pul verib, ə, çapın müəyyən xərclərini müəyyən sistemin qarşılayıbsa, sağ olsun, onlara təşəkkür edirəm. Amma bunlar stabil deyil, yəni sənin hər kitabın çap olunanda onu qarşılayacaq adam yoxdur. Və ona görə də mən ə, üzümü yazçılara turan və xüsusən də yazçılığa, şairliyə yeni başlayan ə, həmkarlarıma demək istəyirəm ki, yazmaq istəyirsinizsə, yaradıcılıqla məşğul olmaq istəyirsinizsə, iş növbədə siz ə, bazara, bu bazara girməyi bacarasınız. Yazçılıq bazar ədəbiyyatından getmir söhbət. Söhbət ə, 3 ballı yazdıklarını necə satmağın haqqında düşünməkdən gedir. Yəni sən bu gün yazırsansə, onu satmaq da bacarmalsan. Bunun üçün sənin mütləq imkanın olmalıdır. Yazıçılar iş növbədə özünə imkanlı ucu tapmalı və bu elə ədəbiyyat sahəsində olmamalıdır. Bu gün Azərbaycanda kitab təqdimatlarına gedirsən. Əksəriyyət həmkarlarımız da bir-birimizin kitab təqdimatına gedirib. O mənim təqdimatıma gəlir, mən onun təqdimatına gedirəm. Bir-birimizə dəstək olub, yardımçı oluruq. 5 manat, 3 manat ki, heç olmasa o çıxardığı kitabın ə, xərclərini qarşılaya bilsin. Həc Kazaxıstan söhbət getmir təbii ki, burada. İndi kitabların da qiyməti get-getə qalxır, maaşlar dəyişmir üstəbb qiymətli qalxır və bu da ə, oxucularımızın, onsuz da az olan oxucularımızın sayına təsir eləyən amillərdəndir. Və mən hesab eləyirəm ki, burada bir maraqlı nüans da var. Yəni ə, oxucular özləri də maraqlı deyillər. Şairlərin, yazıçıların yazdığına gərək ona kimsə diqqət eləsin ki, Tural Turan, Fuad Cəfərlilə, Əmin Rəsimoğlu, Akşin Evrəm və başqaları yaxşı yazır, sən gedə onu oxu özü araşdırıb tapma. Məsələn, oxu bir əsəri, xoşun gəlmirsə bir də alma. Veyahut da ki, sən e, belə deyək, özün seçməlisən zövquna uyğun olan əsərləri. Araşdırmalara baxmalısan. Yazılar da o qədər yetərincə deyil ki, deyəsən, get falan kəsin, falan tənqidçinin e, əsərlərinə bax gör necə yazıb. Tənqidçilər də indi 5 manata, 10 manata yazı yazırlar. Hətta bunun mənə ölkəninlə tanınmış tənqidçiləri öz dillərlən etiraf ediblər ki, bəli, biz də məcbur qalmışıq ki, bəzən pullu və istedadsız bir kəsin cızma qarasına bəhbəh vuraq -bəh ki, o bizə 10 manat versin, biz də olanışğımızı təmin eləyək. Bu gün Azərbaycan yazısı dünya çıxmaq istəyirsə, biləcərdən o tərəfə keçmək istəyirsə, iş növbədə özünə imkanlı oxucu auditoriyası toplamalıdır. Bunu necə eləməlidir? Onların diqqətini nə ilə çəkməlidir? Təbii ki, yazıları ilə. Bunun üçün bizlərin əlində sosial şəbəkələr var. Sosial şəbəkələrdə ə, ciddi təbliğatla məşğul olmalıyıq. Yazdıqlarınız qədər, yəni nə qədər onun əziyyət çəkib yazırsızsa, onun təqdimatını da ə, reklamını da eləməyə borcludsunuz. Əgər ə, bu sahədə uğur qazanmaq istəyirsinizsə. Fikrimcə, indi ə, gənc yazçıların uzaqbaşı 2, 3, 5 imkanlı xüsusi var. Ə, Məsələn mən dəqiq deyə bilməsəm də türk çap mətbəətindən vaxtilə bir maraqlı yazı oxumuşdum və ə, Yaşar Şamalın minlərlə imkanlı oxucusu var idi və o kitabları onlar ə, alırdılar, satırdılar. Azərbaycan da belə bir ənənə yoxdu. Daha doğrusu paylayırdılar. Yəni Yaşar Şamal kimi bir yazarın kitablarını təsəvvür edim ki, bir nəfər 150-200 kitabını alır, xücusu, imkansız oxucu. İmkansız tələbələrə, kitab oxuyanlara paylayırdı. Gözəl ənənədir, bizdə də olsa nə gözəl. Orxan Pamoq özü imkanlı şəxs idi. Yəni öz reklamla kifayət qədər ciddi pul qoyura bilmişdi. Və eyni zamanda onun imkanlı oxucuya ehtiyacı olmasa belə bu sad onun harda-sa yüzlərlə imkanlı oxucu dairəsi var ki, o kitablarına tələbat, yəni Türkiyədə bilirsiniz, Birinci baskıdan sonra növbətə baskılar vurulur. Və o baskı intensivliyini sürətləndirir və oxucuya, belə deyək, müəllifə ə, çoxlu pullar gəlir. Hətta Orxan Pamuk kimi bir yazsın, həmin pullara ehtiyacı olmasa belə. Yəni bizdə də bu olmalıdır. Bizim gənc yazarlar iş növbədə reklam biznesini yaxşı qurmalıdır. Bunun üçün deyə bilərsiniz ki, pul lazımdır və sairə. Sosial şəbəkə olan yerdə ə çox da ciddi məbləğlərə ehtiyacın yoxdur. Minimal büdcə ilə də sən özünü reklam eləyə bilərsən, tanıda bilərsən. Adi bir telefonla çəkilişlər eləyə bilərsən, ə, fotolar çəkə bilərsən kitabların, maraqlı layihələr, ideyalar, fikirləşərsən ki, sənə üçün ona bir qəpiy də xərcləmərsən. Məsələn, yaxşı gözəl xanimlərdən istifadə eləyə bilərsiz. Yəni sözün yaxşı mənasında ə, istifadə etməkdən gedir söhbət. Onlar sizin şəkillərinizi paylaşa bilərlər kitablarınızdan bir yerdə əynı e, zamanda kitablarınızı ox oxuyarkən çəkib şəkillər paylaşa bilərlər. Həm oxucularda digərində kitabə qarşı maraq yaradır, həm kitabın kitab oxumağa qarşı maraq yaradır, həm də sizi tanıdır. Bir növ. Müxtəlif bu istiqamətlərdə araşdırmalar apara bilərsiniz. Məsələn, dünya təcrübəsinə baxa bilərsiniz. Fransada ə, məsələn, ə, bildiyim qədər gənc bir yazıcı öz kitablarını skamyalara düzüb ilk kitabına şəhərin ən görməli, insanların ən sıx olduğu və dırnaq arası deyəcəm, çatpik vaxtda, yəni insanların populara gəldiyi vaxtda skamyalara düzüb də çıxıb gedib. Hamı gəlib ki, bu kitab kimdir, maraqlıdır, imza atan da olub, qırağa tutlayan da olub, maraqlanub olub götürən də olub. Və növbəti kitab ə, satışında artıq ə, 100 minlərdən çox həmin gənc yazıcının adı yadımda deyil indi. 100 minlərdən çox kitabı çap olunub. Azərbaycanda bu gün yazsını saxlayan imkanlı uşular yoxdur. E, və bu bizim belimizi qırır aydın məsələdir. Amma bunun çaresini tapmaq da yenə də öz əlimizdədir. Yazısı e, kütbəyin olmamaldır reklamçılıq sahəsində. Düşünməlidir, araşdırmalıdır, yolunu, gördəmlini, üsulünü tapmalıdır ki, e, mən yazdığımı necə sata bilərəm. Və e, indiki dövrdə Azərbaycanda işsizlərin sayı çox olduğuna görə əhalinin gəlir səviyyəsi aşağı olduğuna görə təbii ki, e, digər bir problem də yaranır. E, yəni oxucula oxucuların əksəriyyəti kimlər olur? Tələbələr olur. Tələbələr də kitab ola bilmirlər. Ən azından imkanlı oxucular tapıb e, onları təhrik eləməlik, hətta e, biraz yumşaq deyim, maarifləndirmə olarkı siz gəncləri oxu, e, gənc yazarların istedadlarından gedir sözü və kitablarını alıb tələbələrə paylaya bilərsiz. Onlar müasir ədəbiyyat prosesisidir diyə bilərlər. Yəni e, biri var e, gedib kitabxanada axtarsın, oxusun. Biri də var ki, e, o kitabı oxusun və o kitabın enerjisini ala bilsin, yazıcının enerjisi ilə tanış ola bilsin həmin yazılar vasitəsilə. Və bu gün təəssüf ki, Azərbaycanda yazıçılar da bir qədər sanki e, mövcud vəziyyətlə barışırlar qaçıllar, yazmaq istəmlər, küsüllər, incilə gismək lazım deyil. Həyat mübarizədir və bu mübarizədə qalib gəlmək üçün beyinlərinizi işə salmaq lazımdır. Ondan ə, yaxşı istifadə etmək lazımdır. Yəni bunun üçün də nə etmək gərəkdi? Onu mən deyirəm sizə, 1-ci bir növ, növbədə öz reklamınızı yaxşı qurmalısınız. E, digər səbəblər də var təbii ki, e, burada dil faktoru da önəmlidir. Məsələn, xarici dünya ədəbiyyatına çıxmaq üçün dil öyrənmək lazımdır, həmin dildə yazmaq lazımdır. Təbii ki, 20-30 yaşdan sonra xarici dil öyrənib onu ana dili səviyyəsində, o dildə mükəmməl hekayə, şeir yazacaq səviyyədə öyrənmək bir az çətindir, hətta mən deyərdim, biraz müşküldür. Çünki gərək e, sən o dilin daşıyıcısı uşaqlıqdan olasan. Yəni sonradan öyrənəndə bir az çətin olur dilə yad olursan, yad ə, ö, öcəyim ə, dil səni özü öcəyim münasibət bəsləyir. Çünki hopmur sənə, sən ona hopa bilmirsən. Bu kimi faktorlar var təbii ki. Və mən burdan imkanlı ə, şəxslərə səsənirəm ki, Azərbaycan yazsısına, əgər Azərbaycanda nələrinsə düzəlməyini arzuluyursunuzsa, bilin ki, bu iş növbədə yazçılara, ziallara dəstəklən keçir. Tək ə, Azərbaycanda yazçılar deyil, ə, Elm adamları var ki, gənc araşdırmacılar varsa onlara maliyyə vəsaitləri lazımdır. Hətta bəzilərinə böyük işlər də, amma çox kiçik bir maliyyə vəsaiti lazımdır. 200-300 manat, məşallah Azərbaycan zialısı, elmişçi o pulla onu reallaşdıra bilmir, amma kimlərsə, sizlərdən kimlərsə onu reallaşdıra bilər. Bunu eləmək mümkündür və Azərbaycan Azərbaycanın intellektual oxucularını imkanlı oxucularını, yazçılara, şairlərə, gənclərə xüsusən də dəstək durmağa çağırıram. İnanın ki, qazanan bu ölkə olacaq. Qazanan siz özünüz olacaqsınız. Qazanan bu ölkənin yazısı olacaq. Yəni yazçılarımızı, şairlərimizi, gənclərə biraz pafoslu səslənə bilər, amma inanın ki, yandığım üçün deyirəm, prosesin içində olduğum üçün deyirəm ki, yad əllərə vermək lazım deyil, onları məhv eləmək lazım deyil. Bu gün o qədər lazımsız şeylərə pul xərclənmək ki, bir kitaptan başqa bir maraqlı layihələrdən başqa siz Azərbaycan oxucusuna üzr istirəm Azərbaycan yazçısına, Azərbaycan şairinə, Azərbaycan zialısına dəstək durmaqla bu ölkənin gələcəyini xilas edə bilərsiniz. Ölkədə yeni maariflənmə hərəkəti başlata bilərsiniz. Təbii ki, Belçika da bir çoxları mənim bu sözümə ehtanışır də deyib keçəcəyi. Amma bunun üçün təbii ki, yazçılarımız da bir addım atmaldılar. Hətta imkanlı oxuculardan bir addım gələndə bizim yazçılarımız, şairlərimiz 2 addım atmaldılar. Əgər yazçı, gənc yazar, gənc şair bu işin reklamını bilmirsə, bu işdə belə deyək, təcrübəsi olan HR-lardan məsləhət ala bilər. Ancaq məsləhət ala bilər də, təbii ki, pulsuz məsləhətdən gedir söhbət və o onların nəsihiyyətləri, məsləhətləri fonunda addımlar ata bilər. Eyni zamanda bu işin peşəkarlarına öz reklamını həvalə eləyə bilər ki, mənim reklamımı gör, sonra kitab çapından müəyyən hissəsini sənə verəcəm. HR-lar bu işdə insan resursları üzrə mütəxəssislər bu işlərdə aktivlik, fəallıq göstərə bilərlər. Təbii ki, söhbət Ziyalı sözü nəsl mənasında ziyalı, aydın HR-lardan gedir. Və e, mən fikirləşirəm ki, ölkədə müəyyən bir kampaniya başlatılmalıdır. Yəni imkanlı oxucuları, intellektual və imkanlı oxucuları, e, ziyalı e, biznesmenləri, e, aydın təfəkkürlü e, iş adamlarını bu prosesə cəlb etmək üçün müəyyən kampaniya başlatmalıdı. Və bunu da yenə də deyirəm, yazçılar, iş adamları, insan resursları üzrə mütəxəssislər, HR-r bir yer diləməldilər. Azərbaycanda kitab hərəkəti başlamalıdı, Azərbaycanda kitab sənayəsi yaranmalıdı, Azərbaycanda nəşriyyat sənayəsi özünün yeni mərhələsinə qədəm qoymalıdı və Sovet sistemindən çıxmalıdı, qopmalıdı, tamamilə azad, tamamilə beləlikdə fərqli üsullarla çalışmalıdır. Çarplarının 4-ü də işləməlidir. 1 ikisi yox. Və bunun üçün biz yazçılara dəstək olmaq üçün imkanlarımızı səfərbər etməliyik və ə, külüncü bir yerə vurmalıyıq. Və mən hesab elirəm ki ə, bu işdə ə, yardımcı Yalnız dövlətdən gözləmək lazım deyil ki, dövlət bu işi eləməlidir. Dövlət niyə eləməlidir? Dövlət elədiyini eləyir və yaxud təqaüd çəkməyə iqtidarında deyil, heç təqaüd çəkmək maraqlı da deyil. Bunun, bu hər şeyi dövlətdən gözləməyin özü də sovet təfəkkürünə irəli gəlir. Biz təfəkkürümüzü dəyişməliyik. Yaxşı yazını hardan tapa bilərik deyəndə, sosial şəbəkələrdə yazıçılar paylaşırlar bir çox yazdıqlarını. Oradan oxuyursunuz, bəyənirsinizsə həmin yazçıya dəstək olun. Bəyəndiyiniz yazıyı Çünki ədəbiyyat zövq məsələsidir. Bədii estetik zövqün ə, belə deyək də levelləri var, müxtəlif ə, mərhələləri var. Dəstək olun, qoy Azərbaycan ədəbiyyatı da rəngarəng rəng olsun. Ədəbi proses rəngləşsin. Və bunun üçün biz iş növbədə ə yazçılara dəstək olmaqdan ötrü oturub düşünək, düşünmədən iş görməyin özü də problemdir. Düşünək və nəyə pul yatırdığımızı bilək. Kimlərə yardım etdiyimizi biləyək. Hər hansı bir show biznes nümayəndəsini ə, reklamına minlərlə, milyonlarla pul xərclənir. Eyni zamanda onun ona dəstək duranlar kifayət qədər adam var. Yaxşı, onları eləyən ə, belə deyək də taxta baş iş adamlarıdsa, üzr istirirəm ifadəmə görə. Ə, bu ölkənin yəni yoxdumu 5 nəfər, 10 nəfər, 15 nəfər aydın ziyalısı iş adamı? Bəs onlar Niyə öz ə, belə deyək də Ziyalısına, Ziyalı yazsısına, Ziyalı şairinə dəstək durmursa? Bu səbət gənclərdən gəlir. Öz də müstəqillik dövrünün yetirdiyi gənc şair və yazçılardan gəlir. Bu gün Azərbaycan ədəbiyyatında yolsuzluqdur. Niyə? Çünki istedadlı yazçılar, şairlər gediblər ailələrini dolandırmaq üçün, boğazlarını baxmaq üçün başqa yerlərdə pul qazanmağa. Meydanda kim at at oynadır? Kimdir meydan suluyan? İstedadsız yazıçılar yazarlar. Mənasız, mənasız gündəmlər yaradırlar və s. elə. Peşəkar ədəbiyyat yaratmaq üçün ilk növbədə maliyyə önəmlidir. Bu maliyyəni də yenə də Azərbaycanın zialısı, o zialısı ki, onun maddi imkanları yaxşıdır, onlar qabağa düşə bilərlər. Niyə Ermənistan bu gün dünyaya yazsız çıxara bilər? Gürcistan Aka Moseladze-ni, toğalım ki, Giorgi Chekhelidze-ni və başqalarını çıxara bilər, biz çıxara bilmirik. Düşünürəm ki, bu istiqamətdə düşünmək, düşünmək, düşünmək lazımdır. Və kanalımıza abunə olun. Fikirlərinizi şərh bölməsində yazmaq da unutmayın. Sağ olun, salamat qalın.